Zaman ötür, fəsillər dəyişir, illər əsrlərə, əsrlər minilliklərə çevrilir, tarixə dönür. Bugün tarix yazan qəhrəmanımız Şəhid Səbuhu Həsən Quliyevin keçdiyi ömür yolundan danışaq. Unudulmayan qəhrəmanın qərinələr ötsə də belə, nəsillər bir-birini əvəz etsə də öz qanları ilə dastan yazan şəhidlərimiz, torpaq uğrunda canından keçən oğul və qızlarımız heç vaxt unudulmur. Ən ali, müqəddəs və şərəfli olan şəhidi zirvəsinə yüksələnlər daim qəlblərdə yaşayır. Uca yaradanın, vətənin, millətin yolunda şuurlu surətdə canlarını fəda edənlər hər zaman hörmətlə anılır. Şəhid Səbuhu Həsən Quliyevin ölümündən sonra göstərdiyi şücaətlərə görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin müvafiq sərəncamları ilə medallarla təltif edilib. Bugün şəhidimizin evində qonaq oldum. Onun yaxınları, doğmaları ilə həm söhbət oldum. Qeyd edim ki, şəhidin anası Maysə Səbuhi oğlu haqqında yazmış olduğu şeirləri səsləndirdi. Mən bugün Maysə Səbuhi olmağımın, yəni ondan ibarətdir ki, səbəbi odur ki, mən Səbuhi oğlum şəhid olandan sonra bütün dərdlərimi dillə dedikcə gördüm ki, adi söz alınmır, dərdim şiirlərə, sətirlərə düzülür. Ağladım, sızladım, gördüm xeyri yoxdur. Bu mənim Səbuhim üçün. Mən bu Səbuhimi bununla xatirələrdə saxlaya bilməyəcəm. Amma sətirlərə düşsəm onunla bağlı xatirələrimi, onun üçün necə darıxdığımı sətirlərə düşsəm, yəqin ki, bu həm mənim üçün bir təsəlli ola bilər, həm də oğlum üçün bir xatirə qalar. Oğlumdan bir xatirə qalar. Ona görə də mən şiirlərimi yazdım. Mənim bir neçə, 30-a qədər artıq şiirim var. 30-dan bəlkə də çox, bu tək Səbuhiyə aid deyil. Bir qismi də bəzi şəhid ailələrinə, bəzi şəhidlərə aiddir. Torpaq uğrunda, vətən uğrunda canını fəda verən bəzi şəhidlərimizə, vətənimiz haqqında, azadlığı haqqında, vətənimizin azad olmağı haqqında, qazilərimiz haqqında, bunlar haqqında mən şeirlər yazmışam. Maysə ana oğlu şəhid olandan sonra təsəllisin yazmış olduğu şiirlərində tapır. Fələk səni məndən qoparıb aldı, divanə eləyib çöllərə saldı. Geriyə kiçici xatirə qaldı, son dəfə üzümə gülməyən oğlum, bir daha geriyə dönməyən oğlum. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən.